Birinci düyünlə başla. Dur saxla əlində mürəkkəb. Sağa sən burda. Ona bax, Sağa sən burda. Sağa sən burda. Sağa sən Ondan sonra da başladım mən Füzulunu əzbər öyrənməyə. Füzulunu əzbər öyrənməyə, Seydəzim Şirvanını öyrənəndən sonra Füzulunu mən əzbər öyrənməyə. Biz onun böylərini alırdık. 25 manatdır. Fırın için köylerim. Aksa, dedek. Fırın baş, fırın baş. Ha, sen deyin orada, kitap yok senin. Altı katlandı o. Ha. Elbi vurdu onu altı katlanın. Altına. Ay, kitabın ne? Özünün altına. Allah kalanı vermesin. Ne yapayım? Nasıl açıda yokmuş? Ha? Sen bir tane şey yaparsan, sen ne yerine var? Bugün artık dördüncü dəfədir ki, dünya tərəkəmələrinin, təkcə respublikamızın deyil, hamısının nəzər diqqəti bu ünvandadır. Şəhid Həqiqət Musayevin adını daşıyan Ağsu rayonu Gəcəli kənd ümumi orta məktəbindədir. Gördüyünüz bu tədbir Azərbaycan Respublikası Təhsil Nazirliyinin adını çəkdiyim Həqiqət Musayev adına Gəcəli kənd ümumi orta məktəbinin və Miras İctimai Birliyinin təşkilatçılığı ilə keçirdir. Qonaqlarımız artıq gəlməkdədir. Bizim Rusiyadan folklor qrupu gəlir, Gürcüstandan gəlir, İrandan qrup gəlib, Hindistan səfirinin özünün gəlməsini gözləyirik. Ağsu rayon icra hakimiyyətinin başçısı Ənvər Seydəliyev müəllimin özündə həm dəstəyi, həm də gəlişi gözlənilir. Rayon təhsil şöbəsində bu tədbirə böyük dəstəyi vardır. Gələn qonaqların hamısına xoş gəldin deyirəm. Arzu edək ki, belə tədbirlərimiz çox olsun və bu təkcə bizim kəndimizdə, bizim bu ünvanda deyil, başqa ünvanlarda da belə tədbirlər keçirilsin. O vaxtı da cavan alim olur da. İndə nə iş olur? Şəhər dedi ki, sənin zabitin mənim təqdimimi yerə salır. Şəhər İksal Orta Məktəbini təmsil edirəm. İçdik, tərkəmə çərşənbəsidir. Biz də gəldik, birinci dəfədə gəldik. Bütün Azərbaycan xalqının Noruz bayramını təbrik edirəm. Uzun ömür, gözəl günlər arzularım. Bahar nə xoş gəlir, ruha dad verir. Xəyala, duyğuya qol qanad verir. Var olsun şeirimiz, şairlərimiz, hər gülə, çiçəyə təzə ad verir. Yenə xalqımızın Noruz bayramı mübarək. Bütün qonaqlar da xoş gəlir. Xoş gəlir. Sağ olun. Uşaqlar, döyüşün başına. Döyüşün. Biz Bakıdan, Hesbaya, Tragen Sivas tərəfindən buradan gəlmişik. Biz bilirik ki, hər il Ağsunun Gəgəli kəndində İranda Çərşənbə festivalı keçirilir. Və biz də gəldik buna canlı-canlı burada şahid olaq. Hamını, yəni bütün xalqımızı, bütün millətimizi Novruz bayramı münasibəti ilə təbrik edirik. Həmişə xalqımıza saadət dolu günlər arzulayırıq və həmişə sülh, əmin-amanlıq, bolluq, ruzu bərəkətli olsun. Amin. Sağ ol. Amin. Sağ ol. Həsənov Həsən, Gəyər kəndinin inzibat ərazilərisi üzrə nümayəndəsi.
Mən də ilk növbədə öz kəndimizi Novruz bayramı münasibətilə, eləcə də bütün Azərbaycanı, bütün tərəkəmələri belə deyək, Novruz bayramı münasibətilə təbrik edirəm. Bu işdə uğurlar arzularım. Bu işdə bugünkü bu festivalın keçirilməsində əmək olan hər bir kəsə bayram mübarək olsun deyirəm və onları bir daha təbrik edirəm. Festivala da uğurlar. Salam əleyküm, əziz Azərbaycan milləti. Mən Dərbənd rayonunun Tərkəmə kəndlərindən, Bərəkənd kəndindən gəlmişəm. Tezilə cəmiyyət qurulmuşuq, adı Tərkəmədir. Onun üçün məni bu yer dəvət edirdilər. Biz gəlmişik öyrənməyə, cəmiyyəti quran sonra necə eləsək yaxşı olardı. Çox sağ olsun Fəriz müəllim. Bunu bir gün, dünən görən günlərdə nə burada aparırlar, mənə çox xoşuma gəldi. Onun üçün dağı da deyirəm, belə işlər bizi ki, çox yaxşıdır. Biz birləşirik. Bizi vaxtı ilə parçalayıblar. İndi biz bir-birimizi axtarıb tapırlarıq, tərkəmədir, türk millətidir. Mən onun üçün fəxr edirəm dağı da, mən bunu deyəm, Azərbaycan deyəm. Dərbənd həmişə Azərbaycanın olub. Dağı da deyirəm, kim bizi parçalasa da, biz bir millətik. Bayramımız mübarək. Bayramımız mübarək. Bayramımız mübarək. Sağ olun. Bildiyiniz kimi bugün 4-cü beynəlxalq tərəkimə festivalı keçirilir bizim Axsuranın Gəgər kəndində. Və bütün qonaqlarımız, xarici ölkələrdən gələn qonaqlarımız var, digər mədəniyyət mərkəzlərindən gələn qonaqlarımız var və gördüyünüz kimi kəndin nümayəndələri, digər qonaqlarımız hal-hazırda festivalın açılışına başlamaq üzrəyir və demək olar ki, hər şey hazırdır. Bu 4-cü beynəlxalq tərəkəmə çərşənbəsi festivalı artıq öz bir adət-ənənə halını almışdır və illərdir ki, bu ənənə davam edir. Burada milli adət-ənənələrimizdən tutmuş ta müasir yeniliklərə qədər əhali, cəmaat, qonaqlarımız, folklor nümunələri və digər adət-ənənələrimizi əks etdirirlər. Sərgilərimiz var, sərgilərdə tarixi əşyalar, etnografik deməli, ünsürlər öz əksini tapır və əhali həmçinin milli adət-ənənələr, qadınların pişirdiyi müxtəlif təamlar və s. öz əksini tapmışdır. Baharın gəlişi tərəkəmələrin həyatında həmişə aparıcı rol oynamışdır. Tərəkəmələrin baharın gəlişi ilə həyatları da sanki yüngülləşmiş və bununla öz işlərini daha da irəli aparmağa nail olmuşlar. Mən bütün xalqımızı, bütün qonaqları Bahar Bayramı münasibətindən təbrik edirəm. Çərşənbələri mübarək olsun, çərşənbələr həmişə yanar olsun və bütün xalqımızı, bütün qonaqlarımızı son çərşənbə münasibəti ilə təbrik edirəm. Bahar bayramınız mübarək. Başçı da gəlir, yəni izə başçı da gəlir, yoldadır. Ha, dur. Bizim burada çadırımız var. Bu bir tərəkəmə çadırıdır. Yəni bu obaların ki o vaxt istifadə elədikləri. Yəni onunla tanış ola bilər. Sonra bizim orada yəni nümayəndələr var. Ha, bəli, ora gedə bilərik. Buradan buradan gəlir. Yəni buradan gəlir. Qalçığa baxmasın deyə yəni yolumuz var. This is a typical village. Mm-hmm. So nice. The village food, see how they are cooking. Mm. So you got a dancer also? Yes, yes. İndi bütün gələn qonaqların hamısına, yəni onlar təqdim olunur. Bir də yuxa var bizdə. Onun bəzən bu beynəlxalq adı lavaşdır. We have lavash, which is in the house called lavash. Here, I will take a photo. Very nice. For our Facebook. Yeah, take it, yeah. More Facebook should be more on the than this side. Yeah. You should also be in the picture. Welcome. Organizers. Geri durun. Burada ne var? Geri durun. Uçak var mı? Uçak var mı? And two more paintings and another car. Then we just waiting to come. You also come this side? Madam, please be here. You know, I want you to be here. You want to take photographs? Go on this side. Sorry, from a little bit far. Lela, come.
son, you should take Uncle Amit also. Yes? Not like that. All of us. All of you. From there, from yes. there. From here. This angle here. Yes. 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 Yes, like that. From this side. Thank you. Kimseye götürsün, şu an var ya, nasıl açtın? Öğrensin. Şu an bir yerine mi? Yes. I'm very happy to be here. This is my first outing. So I come here. So this will be very memorable for me. Çok güzel. Yani ki de nurlu olan. Yakışı başlayıklar. Bizim en güzel bayramımızdı. Ben Azerbaycan Teknik Üniversitesi'nde profesörüm. Azerbaycan Technical University. Oh, very nice. You're based here. Burada Bakı'daki. Bakı'da. Ben de oradan geldim. Biz de oradan gelmişiz. Devlet olmuşuz. All right. Devlet olmuşuz. We were also invited. Very nice. İçtimai fenler tabii lazım mı? İçtimai fenler. Aha, İçtimai fenler. Yaşa. İçtimai fenler. All men are brothers. Yes, we purchased from local publisher. Very cool, yeah. And we distributed in Gandhi Jayanti function. So we have only this left. You're not going to give it away. This is only his page. No. He's asking that what you like to say about our holiday. A holiday? This holiday. Well, it's a very, it's a time of celebration. It's a time when friends and family unite together. So it's very opportune for me to come to Azerbaijan during this festive season. So I want to wish everybody a very happy Nowruz Mubarak. Nowruz bayramı ile bir vaxtdır ki, bütün dostların, ailelerin bir araya geldiği ve bu qeyd etdiyi bir bayramdır. Ve ben çok şanslıyam ki, Azerbaycan'a məhz bu festival müddətində, bu bayram müddətində gelmişim. Herkese Nowruz bayramı nasibli herkese təbrik edin. Sağ olun. Mən dedim ki, siz deyim mi? Buyurun. Azerbaycan tolerant bir ölkədir. Cənab prezidentimiz hər dəqiqə onu bizə elə bir ki, çatdırır. Müxtəlif xalqlar nümayəndələri yaşasalar da, vahid bir ailədə yaşayır Azərbaycan. Ona görə Azərbaycanın o qədər qəlbi genişdir ki, orada hamının, bütün xalqların o ürəkdə yeri var. Siz də xoş gəlmişsiniz. Bütün Türk dünyasının bayramı mübarək olsun. Azərbaycan üzrə President, all peoples, all nations living here are living as a one nation, yes. And all people have a place in the heart of Azerbaijan. So I also want to celebrate the holiday of this year. İstanbul Üniversitesi'nden sonra belə nədir biz dur. Zərəl yoxdu, yaddan çıxdı deyin. Yo, onların böyle bir iqtisadiyyat üniversitesi var, bu saat diyeceğim. Öz doğu. Otdu. Yo. Sonra Erzurum üniversiteleri çoxunda olmuşam ben. Hatta Kahramanmaraş'ta bile ben. Gedim olmuşam üniversiteler. Türkiye üniversitelerinin seviyesi
çox yüksəkdir. Fariz mənim tələbəm. Fariz müəllim, demək mənim arzumla, mənim təkidimlə elm yolunu seçib və gəlib burada Azərbaycan tarixinə aid elə maraqlı abidələr seçib, aşkar edib ki, əvəzsiz. Mən uzun illər Naxçıvan Muxtar Respublikasında işləmişəm. İndi Naxçıvandan orada tələbələrə həval eləmişəm tədqiqatı. Burada işləyirəm, bunların abidələrini tədqiqinə məşğulam. Demək, sən Türkiyədə hansını dedin? Niqda Universitetindəyəm. Hansı? Niqda Universitetində. Hə. O harada yerləşir? Niqda Universitetində. Bu Hindistan'ın daha ölçüsü bu. We brought a lot, I know we brought a big thing watching to introduce Mahatma Gandhi. Yeah, we are celebrating 150 years of Mahatma Gandhi's birthday. Bu il biz Mahatma Gandhi'nin aradan olmasının güzelliğini qeyd edirik və fürsətdən istifadə edərək Mahatma Gandhi'ni təqdim etmək üçün bəzi materiallar gətirdik. Çox gözəl, çox gözəl. We are also collaborating with various institutions in Baku in celebrating this very important occasion. And we are getting strong support from the government of Azerbaijan. Yeah, Azerbaijan hükümetinin çok güçlü desteği var bu sürecinde. Sen bunu yani asla mesela diyelim ki bayramla hoş geldiler. Demeli sizde sabah Noruz bayramı. Bugün 6. ilahı çerşembedir. Ben yüksek konuşan bana alemde en güzel bir bayram. Bunun tarihi kadimlere gidip çıkıyor. Bu eyni zamanda baharın gelişi, toprakların üzerine bağlı olan bir baharası. Yes, yes. Biz dünenleri rayon merkezinde Heydar Aliyev Mahmut Erkan Park'ta bayramla bağlı büyük bir muskulu tedbir keçirdik. Burada bütün halkımızı bahar bayramı münasebetiyle hamdını tebrik edelim. Bu bayramların geçirilmesinde ülke prezidenti Cenab-ı Mehmediyev'in sözü takdiri var. Efendim, bu günleri Aksurayolu Azərbaycanın o cümlədən Şirvan mahalının bir hissəsidir. Bu günləri Aks rayonunda Sosial İqtisadi İnkişafı Dövlət Proqramının yerinə yetirilməsilə bağlı mühüm işlər görülür Cənab Prezidentimizin tapşırığı ilə. Yə
tabipler bitirelim, sesaza alerle yapılır. Bizim aşılarımında temeli faaliyet gösteren halkına da emince bugün dünyanın 20'den çok ülkesine meşgul cesal edilir. İkraç edilir. Bugün Azerbaycan'ın büyük içki sistemi, ara, sahil sistemi, namzı, alıbeli. Ondan elave bu günleri biz senin o meşrular haricede sizden edildi. Haricede. Nardan, from here. Nardan hazırlanmış. Temeli kamp toplar, nardan hazırlanmış şaraplar, tam sürdü. Ülkeler amzayı seçelim. Bugün bütün rayonda büyük kentsafat inşaatına bağlı agropark yaratılır. Burada bu ilin aklında 200'den yukarı işçi çalışacak hem agroparkta. 6000 baş hariçten getirilmiş balgara olacak. Bütün bunlar için Cenab-ı Hüseyin'in tatlılığının devlet desteğiyle emele geliyor. Demeli Devral ayının 5'inde Aksılığında 4 bacında zelzele oldu. Bu günleri zelzeleden ziyan çeken 200'e yakın evin Cenab-ı Prezident'in tatlılığına devlet de maliye desteğiyle hamsı çıkılıyor. Oh, okay, that is the 4 Richter scale. Okay. Artık 1700'e kadar evde ise müeyyen temişler aparılmaya başlamıştır. Hemen evlerde şansı güzeldir. Ve ziyaret edilir. And also 1700. Yani bu günleri bizim rayonumuz en güzel bir köşelerinden biridir. Bizim rayonumuzun arazisi büyüktür. 10'da 5 bin kilometre, kvadra kilometrede. Bunun bir hissesi dağlık arazide yerleşir. Turizmle bağlı orada büyük potansiyel var. Bir hissesi Aral zonasında yerleşir. Aynı zamanda kent servatının esas ikametlerinden biri olan bugün bizde tahılçılık inkişaf edip 35 bin hektar buyur ayrı ayrı fermerler tahıl açıyor. And also as a part of the development of agricultural sector, grain cultivation is also developed in our region. What special is that? 3500. Yes, sonra narsılık inkişaf edilir. Cemaat bu iş buna ümmetle maraq artır. Thank you so much for such a comprehensive greeting, Mr. Mayor.
It is very, you know, I feel very privileged that I could come to your beautiful city as my first outing out of Baku after I have arrived to this beautiful country. Güzel ülkemize gelişimden, yenice gelişimden yani. Sonra ilk defa olarak kendime yolladık ki bu şehirden kenarda bir seferdeyim ve ben özümü buraya geldiğim için çok şanslı hissediyorum. Hoş geldiniz. The introduction you gave me has really opened my mind and I hope that we'll be able to collaborate in the future. Sizin verdiğiniz məlumatlar yani mənə demeye imkan verir ki inşallah gelecekdə yani bu sahneleri izlemek nasıl olabilir. İnşallah. Şöyle bir take a photograph with the mayor. Yeah. Yeah. Şey, burada buyurun bir de burada Siz Mehmet olmasanız bizim adetimize göre yumurta dövüşmelerdir. Bir seferimizi, bir de hürmetli başkanımızı. Çelik. I can't beat Mr. Mayor in his home territory. Afiyette yoktu. Kabaklar okuyacağım. Ömer Merlin, ben sizden kabak mübarek. Ben sizden kabak gelip bir denetim icazeyle götürmüşler. Bu mükezzet şahs. Çok büyük mükezzet. Böyle mükezzet. He worked in Azerbaijan State Pedagogical University and he's taken over Dean of this university. And he's historian. Güzeldir. Buna benim hususi bu şahsiyete, bunun şahsiyeti. Bunun devamlı benim hususi.